arada hikməti kəlam yoxdur, nə var məndə var. Qollarda hikməti kəlam yoxdur, nə var məndə var. Sən istəyən meyxana alacaq, xiridar məndə var. Sən istəyən hikməti kəlam yoxdur, nə var məndə var. Sən istəyən meyxana alacaq, xiridar məndə var. Hikmətli çalam yoxdur, nə var məndə var. Bunlarda hikmətli çalam yoxdur, nə var məndə var. Şair şirin meyxananı çox belə axmaqdama. Yalandan danışıb bizim ürəyimizi dağlama. Bu çox oğlu şeydir atam, çox ona bel bağlama. Həftənin beş günü altı bazar məndə var. O beş günü səndə olsa altı bazar məndə var. Tutun bir kola, kişi sallandı yanım söhbət atıyam sola. Bugün nə qədər birini əli boş salmadı mən yola. Bugün nə qədər birini əli boş salmamışam mən yola. Lap istəsən qışda da gəl, yayda da qar məndə var. Lap istəsən qışda da gəl, yayda da qar məndə var. Mənə eləyib diqqətin 5-6 gün meyxananın verin mənə vəziyyətin. Onda görərsən ki, ədalətdə qərar məndə var. Onda görərsən ki, ədalətdə qərar meyxananın sözünü saxla dəyərdə. Sən də deyərsən hələlik biraz həftə bəzərdə. Adım mənə doğulmuşam Sümqayıtda şəhərdə. Bu dəqiqə hər sahədə hər cür peşəkar məndə var. Bu dəqiqə hər sahədə hər cür peşəkar məndə var. Qalaqam, dur ayaqa, marar, qafın marar, hər ikimiz deymişlidən gəlmişəm səsin ağla. Bir dənə söz deyim bunu, sırğa eylə qulaqla. Sən hara gözsən de yetim başına tumar məndə var. Sən hara gözsən de yetim başına tumar məndə var. Həbir meydən siz çalışın, eləməyin bu rəftarı. Gəlin elə meyxana deyək, qarı. Elə deyək ki, meyxana pozmayaq əhdi ilqarı. Məndə bülbülün səsi var, səndə qarqa qarqarı. Elə o səbəbdəndir ki, qış səndə bahar məndə var. Elə o səbəbdəndir ki, qış səndə bahar məndə var. Hey zəif getsə meyxanamız, maraq vermə bunlara. Ləzzətli qafiyin gəlib ayaq vermə bunlara. Dedik sənə demişdim ki, araq vermə bunlara. Olsun hamısı içi bitirib, bir də azar məndə var. Olsun hamısı içi bitirib, bir də azar məndə var. Səndə şirin çalam yox, deyəndə nə var məndə var. Həmən yeri uşaqları ayəkdən seçməyib. Kuzunla nöqsan eləyir, nöqsanını keçməyib. İlqar mənə fərqi yoxdur ki, içim ya içməyib. Anadan olandan bəri bu məsli humar məndə var. Anadan olandan bəri bu məsli humar. Öz sarayım bir dənə qul dərdi. Ağaq çıxdır öz sarayım bir dənə qul dərdidir. Məndə oğul böyütməyin, səndə oğul dərdidir. Sumqayıtlı deyənlərin dəhtəri qul dərdidir. Dur məni tərif elə, hərdən qanarar məndə var. Dur məni tərif elə, hərdən qanarar məndə var. Hər gələydi ki, meyxanadan maraqlı söhbət olsun. Yaxşı deyək meyxanayı, qoy bizə hörmət olsun. Bunlar heç nə, meşəl babaya qəni. Rəhmət olsun. Kis damarını görmüşsünüz, nə həmin damar məndə var. Kis damarını görmüşsünüz, nə həmin damar məndə var. Səndə şirin çalam yoxdur, yerdə nə var məndə var. Səndə şirin çalam yoxdur, yerdə nə var məndə var. Səndə şirin çalam yoxdur, məndə nə var məndə var. Bunu ələ bilir, əldən xiridar məndə var. Əsiz bu ləvun meyxanalı çətin belə qanarsız. Orxanın da istedadın ola bilər ki damarsız. O rəhmətli məşəli kimi bir günsüz də yanarsız. Heysinimiz yoxdur, öç batanda soqar məndə var. Heysinimiz yoxdur, öç batanda soqar məndə var. Thank you.
səhnəsin Bunlar burada diyanımsa neyniyirəm özgəsin Meyxananın doktoruyam, mən vuracam iynəsin Hansı disə çarəsi naməlum azar məndə var Hansı disə çarəsi naməlum azar məndə var Kimiyəm, sadiqi görmüşəm mən Qafl əzərdə sevgi üçün aşıqı görmüşəm mən Sumqayıtda meyxanadan namidi görmüşəm mən Canavarı axtarırsansa sən canavar məndə var Canavarı axtarırsansa sən canavar Bəlkə ağıllanarsan şafalar gələndə İlqar yüzünə qalma açdım evmə qonaq gələndə İlqar İndi deyilsən ismin bayar gələndə İlqar Gözün dedin səndə araq varsa nahar məndə var Gözün dedin səndə araq varsa nahar məndə var Sen sözünü deyimiz dolanmağından Bir söyle bir neçeyi sözünü deyip oyla dolanmağından Ben haberdarım meyhanayla pulunu kazanmağından Haberdarım meyhanayla pulunu kazanmağından Kaç tuzağım her meşe Ben çok danışma meşe kılıç yanmağından Kaç tuzağım danışma sen meşenin yanmağından Yanıram özümün içinden onsuz da pajar bende var Yanıram özümün içinden onsuz da pajar bende var İstəmirəm xeyirdən əmziyana qoyan qonları Bəlkə elə pulana salan pulana qoyan qonları Bəlkə elə qumar sıxaq tavana qoyan qonları İmran orada göz eydir, deyir qumar məndə var İmran orada göz eydir, deyir qumar məndə var Hey Müsan İlqar, hər nə deyib demiyibdür yalanla Orxan gedib bir iki dənə araq götür tükanla Orxan gedib bir iki dənə araq götür tükanla Müsan sən də get evə qardaşqa qıza soğanla Sarı otunaq içməyə bir banka diyar məndə var Sarı otunaq içməyə bir banka diyar məndə var Səndən çay istəmirəm zəhər verərsən mənə Ay gecə də qazandıq bu gəlib səhər verərsən mənə Ay idayət gələn ilaz günü verərsən mənə Gələn ilaz günündə gəlib xəbər verərsən mənə Yetdinin 17-yə filmini mağar məndə var İstəmirəm ay dayət meydanımız qarışsın Dərdi yoxdur sən danışma, dərdi olan danışsın İcazə ver mən danışım, dərdi qubar məndə var İcazə ver mən danışım, dərdi qubar məndə var Kim olacaq axırda fengüyon yaxşı getirdək Yığaq bütün şairləri rayon yaxşı getirdək 1-2 hardasa 3-4 canavar məndə var 1-2 hardasa 3-4 peşəkar məndə var Düşüqdür balam axtarışma Yerdəmiz bugün küsümü sənsə gəlib barışma Danışmaq gümüş küsə susmaq qızıldır Danışma, danışmağa qalsa mövzu Danışmağa qalsa mövzudan kənar məndə var Danışmağa qaldısa mövzudan kənar məndə var Ola bunu əla aldım ki xiridar məndə var Orxan ələ qullar ilə zıloy-zıloy deyişim Orxan ələ qullar ilə zıloy-zıloy deyişim Hər şairdə mən Orxana durub reski ilişim Özü də bilirsin ki, gözlənilməz odar məndə var Özü də bilirsin ki, gözlənilməz odar məndə var Orxan gələ bu cür deyim, mən mürəybi yarırsan Sən deyəsən bu söhbətin dərinliyinə varırsan Kürcüstana gelmək üçün maşınıza da axtarırsan Ağrı qədim, gedeymə ilə para var məndə var Ağrı qədim, gedeymə ilə para var məndə var Ay, səylə bilmə, elə bu gecə mənə söhbət eyləməyir Xirdara bir fikir ver ginən ki, diqqət eyləmir Ay, cavanların çoxsu indi böyü hörmət eyləməyir Həyasızlar içində təkcə həyar məndə var Həyasızlar içində təkcə həyar məndə var Həyəmin işdi, eşitmişdi hidayətin soraqını Alqış edin, qaldıraqın meyxananın maraqını Deyirsən ki, bu Orxanın alan yoxdur qabaqlı Narahat olma gidən sən istəyən radar məndə var Narahat olma gidən sən istəyən radar məndə var Həyəmin sən də buraxmısan özünü bir neçə aydır İlqar sən də buraxmısan özünü bir neçə aydır Sən qəbul eləmirəm sözlü bir neçə aydır Orxan sən görməsən də üzrü bir neçə aydır Yenə də həmən fikirləş
ilişir onu sıxacayım mən gənə Biyar dedim ki ilişmə ama ki ilişdin yenə Mən filmini bağar dedim durup gülürsən mənə Mən filmini bağar dedim durup gülürsən mənə Sən prosta görməmisən dörd yanışar məndə var Sən prosta görməmisən dörd yanışar məndə var Sözün pərəngidi, vuruşmalıdır şiriyinə Ayırdan sözümü dinlən dinləsi şairiyə Bunları açarla bağlayan, yoxsa ki kəndiriyinə Narahat olma, lazım olan aksesi var məndə var Narahat olma, lazım olan aksesi var məndə var Hey bunların əzəm qarşı babazları, tonları Ola bilməz qarışma son əvvəlinə sonları Bir dənə fitva eyliyim, bağlayacam bunları Balaca qaqaşımın ad günündə ixtiyar məndə var Balaca qaqaşımın ad günündə ixtiyar məndə var Böyüklərlə rəhtarı var, baxma ki azdır yaşı Böyüklərlə rəhtarı var, baxma ki azdır yaşı Gəlib şəkillərimizi də çəkib duradın başı Bunlar unutsalar da mən unutmaram qardaşı Əhməd Kərimi haqqında repertuar məndə var Əhməd Kərimi haqqında repertuar məndə var Hey yaxınları sağırmısan, sağırmadın kənarım Yaxınları sağırmısan, sağırmadın kənarım Həzə Erşad mən bilirəm sən etdəki ağarım Gətir yenə yetdinin on yetdiyə sən mağarım Gətir yenə yetdinin on yetdiyə sən mağarım Palatqava gətirərəm, saylik sama var məndə var Gətirərəm palatqava, saylik sama var məndə var Əvəl, ən zor oturmuşsan, da qərarla fəxr edirsən Bilmirəm, yaxından əm kənarla fəxr edirsən Əlində də qıfılman üç asarla fəxr edirsən Əlində sən qıfılman da fəxr edirsən Aksesora qalanda mən, sesora qalsa mənədə xosta var məndə var Aksesora qalsa mənədə xosta var məndə var İstəmirəm, ey xam, elə əzab verim mən sənə Səs, sənə savadın yoxdur, əgər kitab verim mən sənə Elşad, məndə axol yoxdur, cavab verim mən sənə İndi sənə cavab verərlər, baratar məndə var İndi sənə cavab verərlər, baratar məndə var Ey, söylə bilməm, anım, meyxananın da qışmasıdır Bir-iki nəfər vardı, bu gün meyxananın qalığıdır Bir-iki nəfər vardı, bu gün meyxananın qalığıdır Orxan indi çoxsu meyxan, mikrofon yanıqıdır Mənə var ki, papulyaram, toya da axar məndə var Mənə var ki, papulyaram, toya da axar məndə var Əvvəllərə sən dəymə dinən dildidir, əhsən deyib İlk açalış hər sözündə şirinidir, əhsən deyib Yaxda qalan kupletimi birinidir, əhsən deyib Yenə də məndə mərdə qazan, mərdə məzar məndə var Yenə də mərdə məzar qazan, mərdə məzar məndə var Meyxana əla bilirlərdən xeridar məndə var Meyxana əla bilirlərdən xeridar məndə var Çoxları əla bilirlərdən xeridar məndə var